Hər kəs salam. Bu videomuzu da sizlərə internetdən pul qazana biləcəyiniz onlayn bir iş göstərəcəm. Deməli biz bu işi istərsə telefonla, istərsə də kompüterimizdə yerinə yetirib, yəni təxminən 10 dəqiqə, 15 dəqiqə ərzində 17 manat qazana bilərik. Hətta bəzən daha çox qazana bilərlər, yəni 34 manat, 51 manat kimi. Belə deyim, bizim pulumuz dollarla verildiyi üçün, məsələn 10 dollar, 20 dollar, 30 dollar, bunun dəyəri da daim qalxır. İşimiz də asandır. Təxminən bizim 10 dəqiqə vaxtımızı alır. Onsuz videomuz ərzində belə deyim, bu işi görməyi, bu işi sayta yerləşdirmək olsun. Bütün məlumatları verəcəm sizə. E, yenə yəni bir də nə istəyirsiniz ki, videonu izləyib bu işi öyrənmək və burdan pul qazanmaq. Yəni hər şey asandır. E, hər zaman olduğu kimi bizim işimiz yenə Fiverr saytındadır. Yəni Fiverr saytını bilirik ki, onlayn işləyib pul qazana biləcəyimiz bir platformadır. Burada onlayn işlər çoxdur. Yəni bəlkə 1000 dənə, milyon dənədir. Bugünkü işimiz də bir dənə elan düzəldirik. Yəni məsələn, elanı, reklam şəklində belə bir şeylə düzəldirik və bundan baxın 20 dollar, nə bilim 100 dollar, 15 dollar, yəni burada 25 dollar. Yəni fərqli qazanclar əldə edə bilərik. Bunların da sifarişi tay olursa yaxşıdır. Məsələn, birinci insan 50 dənə sifariş alıbdı. Bu 91 dənə, nə bilim bu 155 dənə, bu 128 dənə. Düşünün, yəni bu adam elə ən sadə bir nümunəyə baxaq. 128 dənə sifarişi var. 20 dollardan bu işi görsə, e, burdan təxminən qazancı gəlib çıxır 2500 dollardan çox. Yəni e, belə bir puldur. Onlayn işləyir pul qazanır. Məsələn, gəldim buna. E, bu adam da, yəni post düzəldir, 91 dənə sifarişi var. Və bir sifariş görür 100 dollardan. Yəni burdan təxminən pul qazancı olurdu 9100 dollar. Yəni telefonla bir iş görür, belə bir pul qazanır. Yəni məncə hər bənzəyə bilərsiz bunu. Deməli, bugünkü işimiz də məsələn Canva-ya gəldim. Canva-da sizə e, bu postları düzəltməyi göstərəcəm. Yəni elan postları deyim, reklamlı belə şeylərdir. Siz nə bərabər düzəldə bilərsiniz? Məsələn, Canva-ya gəldiniz, yuxarı yazırsınız advert. Yəni reklam kimi bir şeydir bu da. Reklam yerində yani elandı, nə bilməyim, yenə yani belə şeylər gedir də hamısı. Yəni Fiverr-da bəlkə də minlərlə belə nümunə var. Bütün şəkillərə aid. Elə bunların arasından birini dəyişib düzəldə bilərsiz. Lapiyanı sizin məsələn bazarınız varsa, yəni bunu mən e, Photoshop bilməyən insanlar üçün göstərirəm. Lapısına əgər belə biliyiniz varsa, heç buna ehtiyacınız yoxdur. Elə yani Photoshop-dan özünüz düzəldə bilərsiniz. Deməli Fiverr saytı bizim pulumuzu hər zaman deyirəm bunun kartımıza verdiyi üçün Yəni burdan pul qazanmaq asandır. Məsələn, düşünün ki, mən yaxşı, burdan deyək ki, bunu kim biri gördüm 20 dollardan. Məsələn, baxın, bu adamın 53 dənə sifarişi var. 20 dollardan burdan qazanıb hər dəfsə 1000 manatdan çox, 1000 dollardan çox pul. Deməli, yaxşı, deyə bilərsiniz ki, bəs yaxşı, mən bunu kim düzəltdim? Hə, 20 dollar qazandım bir dənə sifarişimdən. Mən bu pulu yaxşı nə edirəm? Yəni bu pul mənə hardan gəlir, kim verir? Bu sifariş verənlər, yəni bu işi sizdən alanlar kartı hmm, pulu ödəyir sayta və saytda sizin kartınıza ödəniş edir. Eee burada desən limit var 25-30 dollarda. Yəni limit azdır. Belə yəni pul qazanmaq olur. İndi gəlin yəni, məsələn biz də belə bir şey düzəldək. Yəni çox belə bular kimi yüksək qrafikli bir şey yox. Ən azından biz də sadə bir şey düzəldə bilərik. Məsələn, gəldim Canva-ya. Deyək ki, burada pizza yaxşı idi. Nəsə restoran üçün düzəldə bilərdik. Ondan başqa nə var? Bu da olar, kofe falan verən bir yer üçün. Başqa nə var düzəldə biləcəyimiz bir şey? Örnekələrə baxıram. Yəni bizim kimi düzəldənlər insanların nümunələrinə. Elə ən yuxarıdan bir şey seçim göstərək. Məsələn, bu ola bilər. Səyahətlə bağlı bir elan şəkli düzəldə bilərik. Buyurun, açılsın bu göstərim. Yəni ağlıma qəşəb bir şey gəldi. Baxın, Canva-da bütün hər şey dəyişmə olur. Rəngi olsun, şəkil olsun, yazı olsun. Baxın, bu şəkillər var ya burada. Məsələn, bu qızın şəkli idi. Yəni bu baza şəkillərdir. Bunların hər biri dəyişmə olur. Məsələn, deyək, birini dəyişin baxın. Buna gəldim. Deyirəm, dəyişdir. Canva-nın özündə müəyyən şəkilləri var. Lap əgər bunu istəmirsinizsə belə özünüz burdan axtara bilərsiniz. Məsələn mən gəldim e, travel yazıram bura. Yəni qalereyanızda olan şəkilləri qoya bilərsiniz bura. Deyək ki mən e, bunu qoymaq istəyirəm təyərə şəklini. Dəyişdirim, gördünüz. Deyək ki bizim bir dənə belə deyim, sifarişimiz gəlibdi. Məsələn deyir ki mənim bu turlarıma aid bir dənə post düzəlt. Belə bir şeydir. Məsələn biz də bura şəkilləri qoyduq, özümüzə seçirik bunları qoyuruq bura. Və deyək ki mən bu rəngini dəyişirəm. Nəsə, nəpi də bu rəngi dəyişəm, hələ ki birinci. Gəldim bunu eləyirəm, belə bir rəng, bir dəqiqə, səs çək belə bir şey. Aha, elədim belə rəng. Yox, bu içərisindəkilər ağ olsun. Amma bunun öz rəngi. Bunun öz rəngi də bənövşəyiə oxşayan bir rəng olsun. Çünki məncə ağla bənövşəyi daha da uyğun mə olur. Baxın, dəyişdim, oldu belə. Məncə daha keçə görünürdü. Elə bunu da rəngini dəyişəm. Yox, bu nədir? Şəkil dəyişdim mən. Şəklin kənarındakı bu çərçivəni də ə çox kiçikdir deyə, elə hər şeyə gedib ora deyir. Bunu belə sax beləm. Aha. İndi bunu da rəngini dəyişəm və elədim belə bir rəng. Əla. E, bu ikisi də, bu ikisi də qırmızı qala bilər. Nələ çələ qalsın, ən azından səhifəyə bir rəng vermiş olur. Deməli, gəldim bura. Birinci bu yazının dəyişəm. Deyirəm ki, məsələn, nə trol olsun, e, Azərbaycan. Baxın, bu düzəldi, hə, düzəldi. Azərbaycan e, xarici tur, belə bir ad olsun. Deyək, bunu belə silək. Bunu da uzatsaq bir az ki, Azərbaycan sözü tam olsun burada. Yəni bunu mən də elə-belə dolduram. Bu yazıları özünüz düşünsəniz daha yaxşı düzəldə bilərsiniz. Elə bunun kimi nümunələri düzəldin özünüzdə qoyun, e, yəni Fiverr saytına insanlar sizin, e, belə deyim, işinizi görmüş olsun. Azərbaycan yox, nə isə Azərbaycan sözü biraz böyükdür, deyə tam ora sıxışmadı. E, nə deyək, bura Məsələn, kompas xarizə toru belə bir şeydir. İndi bu yazılar çox içsədi, bunu mən biraz eee ölçüsünü canlanddırım bir-birindən. Baxın belə əla. Kompas xarizə torudur belə bir şey. Bunu da böyüttüm, gətirdim, qoydum biraz yuxarı. Bir də altındakı rəngi dəyişirəm. Rəng yox, bu yazını silim, bir dənəsini bəsdibcə. Yox, ya da altdakını silim. Aha. İndi bura gəldim. Deyirəm ki ölkə daxili məsalan da belə bir şey. və ölkə xarici turlar. Belə bir şey yazıldı burada. Yəni məncə bir Instagram postu üçün normal bir şeydir. Bu yazını da dəyişmək olar. E, bizim də də qoyaq bunu. Let's travel sözünü dəyişək, bizim diləyək. Də Səyahətə başla, belə bir şey deyək. E, yaza bilmədim. Səyahətə Lap bundan biraz gətirək kənardan qoyaq. Başla belə bir şey. Aha. Yəni bu düzdür, çox qəşəng bir şey deyil, amma yəni mən bunu nümunə kimi göstərim ki, Fiverr saytında e Fiverr demiş. Canva-da bunların hamısının dəyişməsi olur. Yəni belə nümunə ilə başlayıb bilərsiz. Məsələn bunu dəyişə bilib bura biz kanalımızın loqosunu qoya bilərik. Yəni hər hansı bir loqo fərqi yoxdur. Silib bunu dəyişə bilərik. Belə bu şəkillər dəyişmə olur. Yəni şəkillərin hər biri dəyişmə olur. Belə yəni düzəltmə olur. Və düşünməyin, mənə burada sifariş gəlməz. Aynəbilə mən burada e, düzəldə bilmərəm. Çətin bir şey yoxdur burada. Yəni baxın, bu insanların hər biri lapsit işinizi qoyun 10 dollara. Yəni qoyun insanlar sizdən yəni ucuz alsınlar. Məsələn baxın, bu insan 10 dollardan, deməli açısın bu. E, Düzəltdirdi bu qədər bir şəkil. Və 155 dənə sifarişi var. Buradan toplam qazancı olubdur 1550 dollar. Bizim puluna yəni 3000 manata yaxın bir şey. Bunlar düzəldir. Baxın yani, belə bir şəkillər. Yəni siz də düzəldə bilərsiniz. E, Başqa nə deyim sizə? Pul da bank kartımıza verir. Həmçə paypalla ödəyir deyəm. Yəni lap PayPal bizim ölkəmizdə aktiv olsa, oradan da çıxarış eləmək olar. E, burada məsələn qeyd et olun və burada belə postlar postları paylaşa bilmirsiz sizsə. Məsələn baxın bunun kimi postları paylaşa bilmirsiz sizə? Bunun, e, bununla əlaqədar bir dənə videomuz var. Yəni onu izləyə bilərsiniz. E, kanalımızda yəni TikTok-da ən uzun videodur. 15-16 dəqiqəlik bir dənə videodur. Burada hesab açmağı, belə postları paylaşmağı göstərmişdim sizə. Yəni oradan öyrənə bilərsiniz. E, başqa zamancə beşə şey qalmadım deməyəm. Yəni işimiz bu idi. Özünüz baxarsınız sayta yenə də. Yəni işləməsəsənsiz belə də postlarınızı paylaşıb e, pul qazana bilərsiniz. Dedim ki, nəslə bu sualınız varsa, yəni ümumiyyətlə sayt haqqında olsun, e, Fiverr sayt haqqında, Canva yəni, haqqında, e, yazın video realməsinə və yaxud bizim Telegram qrupusa yazın. Qrupda sizə kömək etməyi çalışarıq.